Ailəsi bu dəfə Bahar Lətif qızının yeni evinin qapısını döydü. Əziz tamaşaçılar, Mən Bahar Lətif qızının yeni mənzilində Yalçın Uğurun bir gün verilişində. Uşaq evində böyüyən Bahar niyə hönkür-hönkür ağladı? Ona görə həmişə deyirəm ki, aclıqdan qorxuram. Yalçın Uğur müğənninin hansı doğmasını tapdı? Əsl soyadın nədir? Bu görüş heç bir vaxt, heç bir yerdə olmayıb. Bu günləri Bahar, sənə sürprizim olacaq. Bahar soyadını daşıdığı doğması ilə barışacaqmı? Soyadını daşıdığın, qan bağı olan yaxının kimdir? Müğənni atasının hədiyyəsini qəbul etmədi. Hər şey bitdi. Məktubunu cırdı. Bu axşam olanlardan hamı danışacaq. Saxla bunları. Verilişin sponsoru Elif Electronics və Astürk Filter.